Mirzağa Əliyev küçəsində söküntü işlərinə yenidən start verilib. Sakinlərin dediyinə görə Qış Bulvarı adıyla sökülən evlərdən fərqli olaraq Mirzağa Əliyev 188-192 ünvanlarındakı evlər fərdi şəxslərin göstərişi ilə sökülür. Söküntü işlərinə aparanların hansı qurumu təmsil etdiklərini, kimdən göstəriş aldıqlarını isə müəyyənləşdirə bilmir. Əsin nə isə öz işinlə məşğul. Sən kimsən, kiməsə? Sən kimsən? Sən kimsən? Niyə qaçırsan? Ya sən kimsən? İş gedir orada. Buranı hökumət almayıb. Buranı hökumət alın, buranı şirkət alın. Ha, orada da işləyirlər. Gəl cəmatı yalandan deyirlər ki, 1500-dən 1500-də. Döyə-döyə çatırlar cəmatı. Bütün saat biz söhbəti eləməmişik. Gəlmişəm bu gün işdən, görürəm ki, çıxıblar dama. İnsakonu mobilizm mənim damımı sındırırlar. Bu da söhbə, ya niyə dəqavarivələs seçim lütfen. Yəni, sənə primitim yeri. Dətməsəm. Yanlarınızı başa üstünə məqvayt ya qarın ağır. Xəbərdarlıq eləməyiblər ki, nə vaxt gəlirsə? Yox, xəbərdarlıq eləməyiblər, yəni mən heç nə görməmişəm. Nə, nitəkiz dokumentiz nə bura? Dedilər, o günü evlisi boşaltmalısınız. Nasıqanın üçünü mən evimi boşaltmalıyım. Kimdə o sökənlər bəsə? Zülfəli müəllim, Baksavet işçiləri, mən nə Baksavet adamı görmüşəm, nə Narmanlı gəliblər mənə danışıblar, nə Padoqvuruz, Qazalis, Lüzmi, Qagdapov, oranı alıb hökumət, paniyyatı 1500-dən verirlər, buranı alırlar çəsniklər. Yəni, insanlarla lazımda söhbət eləmək ki, insanların maddi cavabına baxardır, qaqda, paniyyat, sümür, işte, ani nikakda niçin onu qvarət, ani başı bir də, bax, zətfayək. İdicisi də keçən dəfə gəliblər qoca kişinin yanına, deyiblər ki, evi 1500-ə satmasan, traktordan keçəcəm, sındıracam sənin evi. Deyib, onu kim deyib? Kto olamız qalsan, ilk ne robotik ki? Kto biz ne, ilk noga? Tüş aşağı, onlara dəymək sənə demişəm, qoymuram. Anı, mən qoymuram. Tüş aşağı, dam mənimdir, qoymuram da. Onlara dedən ki, arvat hayasızdır, qoymur. Tüş aşağı dedin. Belə eləmə ki, söhüş sahibi olasan, onların hissini səndən çıxacaq. Tüş, xarit sən, Cavitdi, kimdir siz burada? Tüş aşağı, adam balasısınız, tüş aşağı. Tüş aşağı, onlara demişəm. Əvəz Demirxan, buyuruşunasın. Bu tam qanunsuzdur. Bu özbaşınalıqdır, bu özü cinayətdir, bilirsiniz. İnsanlarla sənəd imzalamadan, razılıq almadan, onlara ödəmədən, müqavilə bağlamadan evlərini sökürlər. Bu, bilirsiniz nədir, bu primitiv bir cinayətdir. Və çox təəssüf ki, Azərbaycan Respublikasının rəhbərliyi bu şeyə göz yumur və bəzən də dəstək verir. İcra başçısı 102-yə zəng edir, 102 götürmür. Mən götürmür 102. 102 götürmür. Təsəvvür edirsiniz mi nə demək? Götürürlər, hə. Polis, deməli bu birbaşa hakimiyyətin yüksək eşelonunda olan adamın şirkətidir bunu, söktürən. Şirkəti yox, elə özüdür kimsə bunu söktürən. Bu özbaşınalıqdır, dərəbəylikdir, dövlət deyil bu. Bu dövlətçilik deyil, qanunçuluq deyil. Dövlət xəbəri olmalıdır. Ha, olmalıdır, dövlət deyil, bunu dövlətin başında oturanlar da eləyən, biləsiniz. Yox, kiminsə xəbəri yoxdur. Gizlənin, Stalin milyonlarla insanı məhv elədi, xəbəri olmadı. Gizlənməyin də qorxmayın belə. Haqqınızı müdafiə eləyin. Haqqınızı müdafiə eləməyəcəksiniz, bax belə başınıza sökəcəklər. Tökəcəklər, uçuracaqlar evi qızı. Mikrofonu var mı? Ha? Ya pasta var. Mikrofonu götürmürlər. Nə haqqınızı söküsün cəmatını? Nə bax? Mən vətəndaşım, hər bir haqqına... Laf belə! Çəkdin nə? Kənara bak ki, müdafiə eləyəm. Ay, şey yox, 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 kənardan ha. Sənə qanun deyir, gəl sök. Ha, baxsan qanun sevən olmuşsan sən. Ha, qanun deyir. İnteresli insandılar, gəlib sökürlər, çıxıb gedirlər. Hökumətdən də qorxmurlar, Qarışma sən. Bir dəqiqə də. Qanunsuz gəliblər mənim evimin damını dağıdırlar. Mən heç nə, nə qol çəkmişdim, nə danışmışdım, nə sərəncam üzü görmüşdüm, heç nə görməmişəm, gəlmişəm bugün səhər işdən, gördüm ki, mənim damımı dağıdırlar. Bakı icra hakimiyyəti? Ola bilər, mən heç bilmirəm. Bakı icradır, şəhər icradır, mən heç nə bilmirəm. Mənimlə heç kim danışmıyor. Gəlib görüblər ki, mənim görmüşəm ki, damımı dağıdırlar. Gəlir, gəlir, gəlir. Gəlir, gözləyirəm. Yox.